Salam, hər vaxtınız xeyirli olsun. Biz də sizi və bizi izləyən bütün tamaşaçılarımızı Suqovuşan qəsəbəsindən salamlayırıq və fürsətdən istifadə edib bu əlamətdar gün, Azərbaycan Silahlı Qüvvələrinin yaranması günü münasibəti ilə sizi və tamaşaçılarımızı təbrik edirik və fürsətdən istifadə edib elə başda Cənab Ali Baş Komandanımız Müzəffər Sərkərdəmiz İlham Əliyev olmaqla Azərbaycan ordusunun bütün mənsublarını təbrik edirik ki, 30 il işğal altında qalan torpaqlarımızı 44 günə azad etdilər və elə biz də həmin müharibənin nəticəsindən sonra bugün işğaldan azad olunmuş ərazilərimizdəyik və bugün münasibəti ilə demək dini qurumlarla iş üzrə Dövlət Komitəsinin təşkilatçılığı ilə bura, elə bu dayandığımız Suqovuşan qəsəbəsinə Azərbaycanda fəaliyyətdə olan Alban Udi Xristiyan icmasının nümayəndələri səfərə gəliblər və Azərbaycan Silahlı Qüvvələrinin yaranması günü münasibəti ilə Suqovuşanda və Talış kəndində olan Alban memari nümunələrini, yəni Alban məbədlərini ziyarət edəcəklər. Arxa planda da Suqovuşan qəsəbəsində olan məbədlərdən birini görürsüz və bugün bura gələn nümayəndələr hər iki məbədi ziyarət edəcəklər. Burada dualar oxunacaq, Azərbaycan ordusuna dualar ediləcək və həmçinin 44 günlük vətən müharibəsi zamanı öz canlarını vətənə qurban vermiş igid Azərbaycan oğullarının ruhlarına da dualar oxunub, şamlar yandırılıb və ayinlər icra olunacaq. Və biz də xoşbəxtik ki, məhz bugün Azərbaycanın Silahlı Qüvvələrinin yaranması günü məhz işğaldan azad olunmuş ərazilərimizdəyik. Əlbəttə, bu torpaqların azad olunmasında Cənab Ali Baş Komandanın yaratdığı ordu bir tarix yazdı. Məhz 44 günə 30 illik işğal altında olan torpaqlarımızı işğaldan azad etdi və bura yenidən həyat qayıdır. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir.